Bakı Sahil Televiziyasında mən Tural İsmailovun təqdimatında baxış verilişinin həftəyə yekun olan analitik verilişində bir yerdəyik. Əslində biz baxış verilişinin dünənki buraxılışında mən həftə ərzində baş verən hadisələri təşərh elədim. Bugün isə dəyərli qonağımla həftəyə nəzər yetirəcəyik. Studiyamızın qonağı millət vəkili Müşfiq Məmmədlidir. Müşfiq Məmməd, xoş gəldiniz. Xoş gördük. Müşfiq müəllim, bu həftə bilirik ki, cənab prezidentin kifayət qədər zəngin səfərləri oldu, ölkəmizə səfər olundu. Mən istəyirəm amma ən sonuncu Almaniya səfərindən bəhs eləyək, çünki artıq bir il ərzində neçənci dəfədir ki, cənab prezident Almaniyaya səfər edir. Bugün həm qlobal iqlim təhlükəsizliyi ilə bağlı vacib bir beynəlxalq platformada cənab prezident çıxış elədi, Azərbaycanın vizyonunu növbətdə ortaya qoydu. Daha sonra həm Almaniya kansleri Olaf Scholz-la, həm Almaniyanın xarici işlər naziri Annalena Baerbock-la, həm də Almaniya prezidenti Frank-Walter Steinmeier-lə görüşlər keçirildi. Azərbaycan-Almaniya münasibətlərində son bir il, il yarım ərzində baş verən inkişaf tendensiyası və cənab prezidentin səfərini necə dəyərləndirir? Birinci, bu səfərin ən bütün ictimaiyyətə, dünya ictimaiyyətinə mesaj verən birinci hissəsindən mən başlamaq istəyirəm. Füzulidən həyata keçirilən uçuş. Bu, həqiqətən də çox mənalı və dərin bir mesaj özündə daşıyan bir addım idi. Bu, onu göstərir ki, artıq Azərbaycan öz torpaqlarını azad etmiş və azad etdiyi torpaqları da digər inkişaf etməkdə olan bölgələrinin standartına yaxınlaşdırmaq üçün o strateji məqsədi həyata keçirdir və Füzuli Hava Limanının bu səviyyədə uçuşlara imkan verməsi Azərbaycan dövlətinin gücünün, qüdrətinin təntənəsidir. Almaniyada olan görüşlərə gəldikdə isə, mən burada bir tendensiyanı qeyd etmək istəyirəm ki, Fransanın bu regionda gedən proseslərdə pozucu rolu Almaniyanın daha da aktivləşməsinə səbəbiyyət verir və Almaniya bir növ, biz Qarabağ münaqişəsi müddətində baxsaq son 25-30 il ərzində bu prosesə diqqət yetirsək, Almaniya sanki bir qədər kənardan aktiv fəaliyyətini az edərək, bəzən isə aktiv müşahidəçi qismində proseslərdə rol oynayırdı. Və müşahidə funksiyasını daha çox icra edirdi, müəyyən bir mövqe ortaya qoyurdu, sanki bir qədər prosesdən kənarda qalmışdı. Bunun bir çox səbəbləri vardır. Bir səbəb ondan ibarətdir ki, NATO-da da Almaniyanın keçmişi və keçmişdəki o olan hadisələr, dünya müharibələri nəticəsində Almaniya bir növ daha çox aktiv olmayan qarşısıydı və proseslərdə rol oynayırdı və həmçinin də Rusiya ilə hər zaman xoş münasibətləri saxlamağa çalışan bir ölkə olmuşdur. Buna görə də Rusiyanın təsir sferası kimi qiymətləndirdiyinə görə Sovetlər Birliyindən dağılmasından sonraki yaranan ölkələri çox ehtiyatlı və diqqətli siyasət yürütməyini bir şahid olurdu. İqtidarlar dəyişirdi, amma Almaniyanın siyasəti dəyişmirdi. Azərbaycanın enerji prosesin, enerjinin nəqlində, enerjinin istehsalında, Avropa enerji təchizatında oynadığı rolda aktivləşməsi, aktiv bir ölkəyə çevrilməsi, Almaniyanın özünün bu ehtiyaclarını təmin etməsi baxımından tədricən biz Almaniya şirkətlərinin, Almaniyanın özünün də Cənubi Qafqazda aktivliyinə şahid olduq. Azərbaycanla son vaxtlar olan aktiv münasibətlərin bir neçə səbəbi vardır. Bir, Ukraynada gedən proseslər, qarşı durma, münaqişə və münaqişə nəticəsində enerjinin Rusiyadan almasında Almaniyada gələcək risklər, çünki Almaniya Avropa iqtisadiyyatının lokomotividir. O, alternativ olaraq Azərbaycan Almaniyanın gözündə daha aparıcı bir ölkə qismində var. Biz son 10 illiklərdə bunu biz müşahidə edirik. Və bundan başqa isə Azərbaycanın qazandığı mövqe, qazandığı uğurlar, cənab prezidentin Avropa ölkələri ilə aktiv siyasəti və xüsusən Almaniya ilə sanki bu günləri görürmüş kimi hər zaman xoş münasibətlərin saxlanılması və Fransanın pozucu fəaliyyəti də buna bir təkan verdi. Artıq biz Fransanın Cənubi Qafqazda gedən proseslərdə bir növ daha aktiv tərəfdaş yox, pozucu tərəfdaş imicini özündə möhkəmləndiyini şahid oluruq və bu boşluğu isə təbii ki Almaniya doldurmağa çalışır və burada da Almaniyanın ən çox özünə yaxın hesab etdiyi və Cənubi Qafqazda olmazsa olmaz bir ölkə olan Azərbaycanla münasibətlərinin daha da yaxşı, daha da üst səviyyəyə çıxmasına şahid oluruq və olacağıq. Və Müşfiq müəllim, Qırğızistan prezidenti Sadır Japarovun həftə ərzində Azərbaycana səfəri gerçəkləşdi. Əslində türk ölkələri rəhbərlərinin qarşılıqlı səfərləri tendensiyasını müşahidə edirik. Yəni dəfələrlə Azərbaycan prezidenti Bişkekə getdi, bilirik ki, bir il ərzində artıq Sadır Japarov neçənci dəfədir gəlir və burada mənim qürur duyduğum bir məsələ var. Mən
dünən baxış verilişində şərhimdə vurğuladım. Qarabağa səfər edən ilk 4 xarici ölkə prezidenti 4-ü də türk ölkələrinin rəhbərləridir. Necə dəyərləndirirsiniz? İndi Qırğızstanla Azərbaycan arasında ötən il ticarət dövriyyəsi 35 milyon dollardan çox olub, amma təbii bunu daha çox artırmaq olar. Bu kontekstdə və Füzuliyə səfər, Qarabağdan verilən mesajlar. Türk dövlətləri təşkilatının adının dəyişdirilməsi elə əslində o proseslərin bir başlanğıcı idi. Yəni ki, artıq Türk dövlətləri təşkilatı şəklində formalaşmış bir təşkilat onu göstərir ki, gələcəyə yönəlik artıq siyasətin dəyişməsinə bir şahid olacaq. Və Türk dövlətləri təşkilatında da hər bir ölkənin özünə məxsus yeri var, o cümlədən də Qırğızstan. Qırğızstan digər ölkələrdən fərqli olaraq Özbəkistandan, Qazaxstandan bir qədər stabilliyi gec yaxalayan ölkə oldu. Davamlı şəkildə hakimiyyət dəyişiklikləri, bir Qərbin orada təhlükəli, Qərbin təhlükəli oyunları, eləcə də Rusiya ilə Qərb arasında gedən qarşı durmalar, Çinin prosesdə aktiv rol olması. Mən sizin nəzərinizə çatdırım ki, Qazaxstan və Qırğızstanda Çin çox aktiv rol oynayır, amma iqtisadi aktivlik, təbii ki, bunun altında siyasi aktivlik də öz yerində. Və Azərbaycan həm Çinlə yaxın tərəfdaşdır, həm də Azərbaycan prezidenti son andiçmə mərasimində artıq Azərbaycanın prioritet siyasət istiqamətinin Türk dünyası olduğunu göstərdi. Bu baxımdan biz Qarabağda bu proseslərdə onların da aktiv şəkildə iştirak etməsi bu həm bir mesajdır, amma həm də mən sizə deyərdim ki, əslində Azərbaycanın gördüyü işlərin qarşısında Türk dünyasından Türkiyənin çıxmaq şərti ilə digər ölkələrin investisiyaları əslində simvolik məna daşıyır. Məsələn, onları Azərbaycan özü də edə bilir. Kifayət qədər də ondan qat-qat böyük investisiyalar yatırır. Amma bunlar bir növ simvolik rəqəmlərdir. Təkcə mən bunu müqayisə üçün sizə deyim ki, deməli, Azərbaycan-Qırğızstan arasındakı iqtisadi əməkdaşlıq fondu artıq 100 milyon dollar səviyyəsinə qalxdı və cənab prezident öz açıqlamasında qeyd etdi ki, hələ üfüqdə daha da artma gözlənir, çünki çoxlu təkliflər vardır. Bu da bu təkliflərdə Qırğızstandakı aktivləşmənin bir nümunəsidir. Çünki mən Qırğızstanda bir səfər etməmişəm, 6-7 ay bundan öncəki səfərdə, ondan öncə də Qırğızstanda mən olmuşdum. Qırğızstanın inkişafı sanki Azərbaycanın, deyərdim ki, 2000-ci illərdəki inkişafını xarakteristikə edir. Hələ düşünək ki, nə qədər iqtisadi potensial vardır inkişaf üçün. O baxımdan da biz daha da böyük əlaqələrin şahidi olacaq. Mən bir məsələni sizə qeyd edim ki, deməli, küllü miqdarda laborator diagnostik, mən öz ixtisasımla əlaqədar olaraq, laborator diagnostik müəssisələrin və adının da bizə doğma olan adlarla olduğunu gördüm Bişkek küçələrində. Soruşduqda azərbaycanlı gənclərin bunu bir startap şəklində qurduğunun və səhiyyə sahəsində orada çox aktiv fəaliyyət göstərdiyinin şahidi olur hələ Bişkekdə. Bundan başqa isə bilirsiniz ki, Sıqulda çox böyük istirahət kompleksləri, 5 ulduzlu otellər və s. Azərbaycanın bu istiqamətdə yatırımları vardır. Bu, Qırğızstanla olan münasibət. Özbəkistanla olan münasibətlər daha, mən deyərdim ki, daha dərindir. Və həm Özbəkistanın özündə bu iqtisadi proseslər çox qaynar bir faziyaya daxil olmuşdur. İqtisadi reformalar həyata keçirilir. Qazaxıstan isə, mən deyərdim ki, Orta Asiyanın super gücüdür. Böyük Türk dövlətidir. Biz də onunla həm siyasi sferada, həm də iqtisadi sferada əməkdaşlıq edirik. Əslində, rəhmətlik Turqut Özal'ın 20-ci əsrdə dediyi 21-ci əsr Türk əsri olacaqdır fikirlərinin. Biz artıq reallaşmasının şahidi oluruq. Müəllim, sizin bu Türk dünyasından bağlı maraqlı fikirləriniz var. Biz ötən dəfə başqa bir efirdə də bu barədə danışmışdıq. Əslində, bugün mənə digər jurnalist həmkarlarımız bu sualı ünvanladı, politolog kimi cavablandırmağımı istədi. Burada maraqlı bir faktor var. 4 Türk ölkəsi Azərbaycanın işğaldan azad edilmiş bölgələrinə investisiya qoyur və Türk Dövlətləri Təşkilatında fəal iştirak edirlər. Maraqlı məsələdir ki, Türk ailəsinin Uğuz qrupundan olan Türkmənistan prosesdə yoxdur. Eyni zamanda Türk Dövlətləri Təşkilatında, məsələn, Macaristan da müşahidəçidir, Türkmənistan da müşahidəçidir. Bu səbəbi nədir? Onun səbəbi Türkmənistanın özünün daxili siyasətinin məncə xarici siyasət yansımasıdır. Çünki daxili siyasət fərqli yanaşmadır. Hər kəsin seçiminə biz ölkə olaraq hörmətlə yanaşırıq. Təbii ki, o proseslərdə sanki siz diqqət yetirin, bir qədər iqtisadi cəhətdən daha qapalılıq və ölkə daxilində bütün iqtisadi proseslərin getməsi. Hətta bu məsələlər, mən indi bunu sizə bir məsələni qeyd edim ki, Türkmənistan böyük qaz ehtiyatlarına malikdir. Amma bax, bu açılım siyasətinin bir qədər
lənk getməyi, bəlkə də özlərinə məxsus onların da argumentləri vardır. Biz hətta öz təbii ehtiyatlarının da satılmasında bir qədər çəkingən, bir qədər ehtiyatlı davranışların şahidi oluruq. Amma təbii ki, hər ölkə öz siyasətini özü müəyyənləşdirir. Bu ləngimənin səbəblərini mən daxildəki bir qədər çevik olmayan məsələlərinlə bağlayıram. Amma hər halda burada başqa bir nüans axtarmaq məncə olmur. Çünki nəyə görə deyirəm mən sizi? Bizim ölkə nümayəndə heyətlərinin, ölkə rəhbərlərinin istər görüşlərində, istərsə də onların bizə olan münasibətlərində biz o həmin türk dünyasına xas olan o istiliyi və xoş münasibəti hər zaman görürük. Sadəcə olaraq, məsələn, Özbəkistanda, təbii ki, Özbəkistandakı gedən aktiv iqtisadi reformalar, siyasi reformalar, Özbəkistan liderinin daha çevik addımlar atması fonunda biz bunu analiz edə bilərik. Amma burada mən fikirləşirəm ki, bir qədər də şimal faktorunun da rolu vardır ki, çünki sanki o karbohidrogen ehtiyatlarının nəqli məsələsində hələ də tam anlaşmaya gəlinməmişdir. Amma biz Türkmenistan da çox böyük potensiala malik olan ölkədir və Macaristanı anlamaq olar. Macaristanın türk dünyasına keçməsi Orbanın siyasəti nəticəsində olmuşdur. Əslində, bu bir qədər də fərdlərə bağlı olan, amma sonradan isə Macaristan üçün, özü üçün də çox faydalı bir siyasətə çevrilmişdir. Biz amma Türkmenistandakı hələlik məsələləri digər ölkələrlə məncə bir müddətdə gözləməli olacaq. Azərbaycan prezidentinin Türkiyə səfərində də çox vacib mesajlar verildi. Özəlliklə, burada da maraqlı bir geopolitik situasiya ilə rastlaşırıq. Adətən Rusiya ilə problemi olan ölkələrdə ya Rus-Türk məramları var hələ də, ya da orada hansısa bir formada Rusiya ilə konfliktlər yaşanır, amma Azərbaycan Rusiya ilə dostluq münasibətlərinin ən pik vəziyyətindədir və bu şəraitdə həm də müvəqqəti olaraq Qarabağa yerləşmiş Rus-Türk məramları Azərbaycanı tərk etdi və birlikcə Ağdamdakı Rusiya-Türkiyə birgə monitoring mərkəzinin bağlanmış mərasimi keçirildi. Azərbaycan prezidentinin Rusiya səfəri sizin yaddaşınızda necə qaldı? Azərbaycan prezidentinin Rusiya səfəri həm siyasətdə ikili münasibətlərin, iki şəxs arasında olan münasibətlərin nə qədər önəmli olmağının bir göstəricisidir. İkinci, Rusiya Azərbaycanı Cənubi Qafqazda real güc kimi qəbul edir və onunla hesablaşır. Türkiyə, Azərbaycan deməli, münasibətlərinin, qardaşlıq münasibətlərinin bu səviyyədə olması da burada mühüm faktordur. Həm də Rusiyanın bu son illər ərzində çətin durumlarında əslində Türkiyənin və Azərbaycanın ona elə yaxın dost dəstəyini verməyi də burada mühüm rol oynamışdır. Amma bununla yanaşı Azərbaycan prezidentinin siyasəti və doğru, düzgün zamanında strateji, taktiki addımları atması bu cür həm xoş münasibətlərin formalaşmasına gətirib çıxarmışdır, həm də bizim üçün sərfəli olan nəticələrlə getmişdir. Çünki Rusiya, bunu etiraf eləmək lazımdır, böyük ölkədir. Rusiya hələ, cənab prezident bunu xüsusən altını dizərək söylədi ki, Cənubi Qafqazdan Rusiyanın getməsi barədə bəziləri fikir yürüdür, amma əslində cənab prezident elə bunu tamamilə cavabı verdi ki, Rusiyanın Qafqazdan getmə ehtimalı çox azdır, çünki Rusiya özü Qafqaz ölkəsidir. Yəni bu baxımdan da biz bu reallığı da nəzərdə tutmalıyıq. Amma hal-hazırki durum Azərbaycanın müstəqillik tarixinə baxsaq, mən bu müstəqillik tarixi deyərkən digər dövlətləri də nəzərdə tuturam. Azərbaycan xalqının qurduğu digər dövlətləri, son 200-300 il ərzində qurduğu dövlətləri biz nəzərə salsaq, ən milli, ən azad və ən qürurlandırıcı bir dövlət formasını indi Azərbaycan xalqı qurmuşdur və bununla fəxr edə bilər. Çünki biz müstəqillik, müstəqil siyasətə, maliki, iqtisadi siyasi siyasətə. Bizim ölkəmizin ərazisində heç bir xarici qüvvə yoxdur. Xarici silahlı qüvvələr yoxdur. Mən sizə bir öz şəxsi fikrimi deyirəm ki, ümumiyyətlə, əgər bir ölkə müstəqil olmaq istəyirsə, hətta ən yaxın, ən özünə ən yaxın hesab etdiyi bir ölkənin belə silahlı qüvvələrinin olmaması olmazsa olmaz şərtdir. Bəli, razıyam. Çünki hər bir ölkə müstəqil siyasətini yürütməsində bu istiqamətdə çox mühümdür və Azərbaycan da biz son, xüsusən də sülh məramlarının Azərbaycanın ərazisini tərk etməsi ilə biz bu
dediyimiz o nəticəyə çatmağın şahididir. Və nəzərinizə çatdırım ki, Rusiya Türkiyə birgə monitorinq mərkəzi də artıq öz fəaliyyətinə son verir bugündən. Yəni bu Azərbaycan xalqının müstəqillik uğrunda mübarizədə Cənab Ali Başkomandanın rəhbərliyi altında qazandığı ən möhtəşəm, ən böyük uğurdur. Bu həftə bilirik ki, ADU Universitetində böyük bir beynəlxalq forum keçirildi, COP29 və Azərbaycan üçün Yaşıl Baxış adında. İki günlük oldu, ikinci gün Laçına səfər elədi, o keçmiş diplomatlar, bunda əhəmiyyətinə toxunduq, işğaldan azad edilən bölgələrdə aparılan müzakirələrin və Azərbaycanın beyin mərkəzlərinin platforma mərkəzi halına gəlməyi məsələsi var, amma orada Cənab Prezidentin vacib mesajları var. Bax, siz vurguladı, sülh məramların tərk etmə məsələsi. Orada Cənab Prezident vurguladı ki, biz sülh məramları məhz müvəqqəti olaraq ora yerləşmək məsələsini qaldırmışdı. Quru sərhədlərin açılması ilə bağlı Cənab Prezident ilk dəfə ilə geniş auditoriya qarşısında geniş bir fikir bildirdi. Cənab Prezidentin bu forumda hansı fikirləri sizin xüsusi olaraq təhlil etməyinizə səbəb olur? Quru sərhədlərin açılması məsələsi. Bu müxtəlif şəxslər tərəfindən, müxtəlif siyasi qüvvələr tərəfindən hər zaman manipulyasiya olunan bir mövzuydu. Amma Cənab Prezident həm diplomatik tərzdə, həm də mümkün olan səviyyədə bu mesajları, bu fikirləri söylədi ki, quru sərhədlərinin bağlı olmasının səbəbləri nə ilə bağlıdır. Amma biz orada mən şəxsən nəyi müşahidə etdim? Əlbəttə, ölkə rəhbərinin daha dolğun informasiyası vardır və hansı proseslərin getməsi və getmə olma ehtimalını onun əlində daha səhih informasiyalar vardır. Ona görə də bunun üçün xalqının məsuliyyətini dərk edən liderin qəbul etdiyi qərarlar kimlərinsə xoşuna gəlməyə bilər. Amma bu, siyasət kiminsə xoşuna gəlmək üçün aparılan məsələ deyildir. Çünki 10 milyon insanın taleyi vardır. Azərbaycanın həm keçmişi, həm də gələcəyinin məsuliyyəti, ağırlığı ölkə rəhbərinin çiynində olduğuna görə də bu məsələlərdə qərarların qəbul olunmasını kimlər hansı istiqamətdə yozurlar və yaxud deyirlərsə, onlar hamısı boş fikirlərdir, mənasız fikirlərdir. İkinci məsələ ondan ibarət oldu ki, Azərbaycanın bir növ gələcək strategiyası açıqlandı. Bizim enerji sahəsində olan fəaliyyətdir. Biz gələcəkdə nələr nəzərdə tutulur, hal-hazırda biz hansı istiqaməti götürürük. Yaşıl enerjiyə bu qədər maraq, bu qədər Azərbaycan potensialı olmasına baxmayaraq, ənənəvi enerjidən də hələ əl çəkmədiyimizin, ənənəvi enerjiyə də barmaq arası baxmayacağımızın mesajı verildi. Yəni, bunlar hər biri çox önəmli məsələlərdir. Çünki Azərbaycanın həm kifayət qədər ehtiyatları vardır, həm də kifayət qədər potensialı vardır. Həm də bu günləri hər yeniliyə qol çırmalayaraq, elə bütünlüklə yeniliyin arxasında qaçaraq, keçmişdəki uğurları da nəzərdən çıxarmaq olmaz. Ona görə də bax, bu mesajlar çox önəmli idi. Sonra Azərbaycanın qonşuları ilə olan münasibətlər, Rusiya ilə olan münasibətlər, dünyadakı gedən bu son illərdəki, belə deyək, bəziləri üçün dünya müharibəsi adlandırılır, bəziləri dünyanın yenidən geopolitik bölüşdürülməsi adlandırılır. Bu proseslərdə Azərbaycan öz mövqeyini qoydu ortalığa. Cənab Prezidentin çıxışı ilə biz bunu müşahidə etdik ki, Ukraynaya nə qədər silahla və s. yardımlar barədə Azərbaycanın müəyyən bir təzyiqlər olsa da, Azərbaycan bu proseslərə heç bir zaman getmədi. Və mən iki məsələni bir-birinə uzlaşdırmaq istəyirəm. İranla olan münasibətlərin gərginləşdiyi vaxtlarda, bir neçə illər bundan öncə, davamlı şəkildə qərb ölkələrindən təzyiqlər gəlirdi ki, Azərbaycan öz ərazisindən İrana müəyyən bir fəaliyyətin həyata keçirilməsi üçün şərait yaratsın. O zaman Cənab Prezidentin qəti mövqeyi qoyuldu, ortalığa qoyuldu və heç bir qonşumuza qarşı bizim ərazimizdən istifadə olunmayacağının qəti fikri bildirildi. İndi isə biz, başqa bizim qonşumuz, böyük qonşumuz, Rusiya ilə Ukrayna arasında gedən münaqişə, oradakı mübarizədə kim haqlıdır, kim haqsızdır, bunu bir kənara qoyaraq, Azərbaycan öz maraqları istiqamətində qərarlar verir. Ən böyük humanitar yardımı Ukrayna xalqına Azərbaycan edir, amma biz o çəkişmələrin içərisində tərəf olmamaqdan ötürü ölkə rəhbəri tərəfindən bütün mümkün olan addımlar atılır. Azərbaycan Avropa ölkələrinə də mesaj verir ki, biz sizinlə əməkdaşlıq üçün hər cür açırıq, hər formada açırıq, baxmayaraq ki, haqsız
suallar cənab prezidentin son mətbuat konfransında diqqət yetirdiniz. Nə qədər Almaniyada, nə qədər qərəzli suallar verilirdi. Təmkinlə hər kəsə də öz mövqeyimiz izah olundu və bildirildi ki, biz hər kəslə əməkdaşlıq etməyə hazırıq. Hətta sizin bizə olan münasibətiniz qərəzli olsa da. Eləcə də qonşudakı cənub qonşumuzla, şimal qonşumuzla və eləcə də Ermənistanla. Cənab prezident artıq Ermənistanla da müəyyən addımların atılmasını bir daha bəyan etdi, delimitasiya, demarkasiya məsələsi və sülh müqaviləsindən sonra isə onlar da digər qonşu ölkələr kimi əməkdaşlıq edə bilərlər. Hətta mən sizə nəzərinizə çatdırım ki, erməni siyasiləri hətta qaz xəttinin Azərbaycandan... Bəli, əslində bu Alen Simonyanın bu açıqlaması da maraqlıdır, amma təbii Azərbaycanla Ermənistan arasında münasibətlər düzəlsə, Ermənistanın özünün iqtisadiyyatı üçün bu bir xilas olacaq, bunu dəfələrlə söyləmişik. Və Müşfiq müəllim, Avropa parlamenti və oradakı erməni illegal çirkab pullarının əsirinə çevrilmiş saxtakarlar, yəni Azərbaycan əleyhinə nələrsə deməyə çalışırlar. Avropa parlamentinin dərdi azarı nədir? Burada Azərbaycanın qazandığı uğurlara kölgə salmaq üçün hər dəfə bir bəhanələr uydurur. Bir dəfə bu bəhanə dırnaq arasında hansısa bir professor və yaxud siyasi xadim Qubadovadoğlu faktoru qabardılır, haqsız yerə, lazımsız yerə. Hökm-mühafizə orqanları öz işlərini görür və lazım olduqda lazımi qərarları hüquqi cəhətdən verir. Biz bunu şahid olduq. Başqa vaxt hansısa dini və yaxud cinsi azlığın hüquqlarını qabardırlar. Bütün bunlar bitdikdə hansısa jurnalistlərin hüququnu qabardırlar. Amma cənab prezident son açıqlamasında yenə də buna bildirdi ki, biz tam şəkildə yəni Azərbaycan dövləti bəyan edir ki, heç kimsənin jurnalist olduğuna görə, heç kimsənin hansısa siyasi xəttin tərəfdarı olduğuna görə ona qarşı bir addım atılmır. Əgər kimlərsə öz fəaliyyətlərini həyata keçirməkdən ötürü qeyri-legal maliyyələşmə metodlarını seçəcəksə, o qeyri-legal maliyyələşmə metodlarının səbəbinə görə cavab verir. Təbii, necə ki, o həmin Avropa ölkələrinin özündədir. Yəni, bizim hansısa birimiz, yəni siz bunun da şahidi oldunuz, hətta bizim bəzi iş adamlarının mal mülkünə belə iddialar, əl qoymalar oldu. O zaman insan hüquqları bunlar üçün keçərli deyildir. Və kimlərinsə hətta şübhə doğuracaq bir əməliyyatları varsa, onun haqqında cinayət təqibinin aparılmasından da real məsələ yoxdur. Çünki bunu biz Qərbin özünün atdığı addımlarda görürük. Amma çox təəssüf ki, Azərbaycanın atdığı addımlarda o zaman erməni faktoru, ermənilərin maliyyələşdirdiyi siyasi qüvvələrin hakimini şahid oluruq. Amma təkcə bunu ermənilərlə də əlaqələndirmək olmaz. Biz konkret Avropa ölkələrinin bəzilərinin bu istiqamətdə maraqlı olduğunun da şahid oluruq. Amma fakt ortadadır. Azərbaycan prezidenti istər Almaniya səfərində, istər Borrell-lə görüşmələrdə, istər Charles Michel-lə görüşmələrdə və nəzərinizə çatdırım ki, COP29-a Charles Michel də dəvət olundu. Bütün bunlar onların bu prosesdə bizimlə əməkdaşlıqda maraqlı olmağının bir nümunəsidir. Azərbaycan isə Qərb ölkələrlə, Qərb dünyası ilə əməkdaşlıqda maraqlı olmasını hər zaman bəyan edir və hər zaman da buna açıqdır. Çünki bizim Qərb ölkələrinin investisiyaları, yeni texnologiyalarına hər zaman ehtiyacımız vardır və bunun üçün də Azərbaycanın bütün iqtisadiyyatı açıqdır. Onlar da kifayət qədər faydalanmışlar və faydalanacaqlar. Azərbaycanın qazandığı bu qədər tarixi qələbələr fonunda separatçılığı təmizləmişik, Rus sürməramları ölkədən gedibdir və ictimai rəydə heç bir hörməti olmayan, heç bir şeyi ifadə eləməyən radikallar, Milli Şura hansısa dırnaq arası aksiya və mitinglərdən danışır və hər dəfə Bakı Şəhər İcra Hakimiyyətinə boş-boş müraciətlər edir. Sizin qısaca bu məsələyə də toxunasın, yekunlaşdıraq. Bilirsiniz, biz bütün məsələləri kənara qoyaraq, sadəcə bu insanların müraciətlərinə neçə nəfərin cavab verəcəyinə bir baxsaq, orada bir gülünc tablona şahid olacaq. Çünki artıq marjinallaşmış və öz nüfuzunu itirmiş və Qarabağdakı son qələbələrdən sonra isə artıq deməyə sözü olmayan bir insanlar, insan kütləsi ilə qarşı-qarşıyayıq. Yəni, bir, onların ruporu Sevinc Osman qızının xatırlayırsınız, öz fikirləri vardı. Hətta sülmanlılar çıxdıqdan sonra hansı fədakarlıqlar dırnaq içərisində edəcək. Amma indi isə, yəni mən çox-çox bunu dilə gətirməkdə belə, yəni sizdən üzr istəyirəm ki, həyasızcasına
son çıxışlarında hətta buna da don geyindirməyə çalışır. Və siyasi qüvvələr dedikdə artıq orada siyasi qüvvə deyilən bir qüvvə qalmamışdır. Yəni mən bir çox bəziləri ilə onları təmsil edən bəzi insanlarla bir neçə debatda olarkən həqiqətən də Azərbaycan xalqının çox böyük bir təhlükədən qurtulduğunu bir daha özüm üçün müəyyən etdim, tam əmin oldum. Çünki heç bir siyasi potensialı olmayan, heç bir nə insanlar arasında, nə siyasi qüvvələr arasında nüfuzu olmayan insanların hansısa siyasi arenada nələrsə fikirlər yürütməsindən təhlükəli bir tendensiya yoxdur. Və xalqımız bunun da cavabını vermişdir. Ölkə rəhbərinə son seçkilərdə verdiyi dəstək əslində bütün bunların heç müzakirə predmeti olmadığının bir nümunəsidir. Təşəkkür edirəm, Müşahid müəllim. Çox sağ olun. Sağ olun. Bəli, baxış verişində biz həftənin siyasi analitikasını apardıq. Həqiqətən siyasi baxımdan kifayət qədər zəngin həftə idi. Həm cənab prezidentin səfərləri, həm ölkəmizə edilən səfərlər və qarşıda bizi çox vacib beynəlxalq tədbirlər gözləyir. Paytaxtımızda önəmli beynəlxalq yarışlar və həmçinin əlbəttə ki, bütün dünyanı maraqlandıran COP29 prosesi olacaq. Biz COP29-a yaxınlaşdıqca qlobal iqlim məsələləri və digər mövzuları daha tez-tez gündəmə gətirəcəyik. Özünüzdən müğayət olun.